Niyə məhz özünsən? Niyə məhz belə özünsən? Yaxşıdır da. Əslində, mənə gəlir ki, bu layihəni deyəndə mənə, deyəndə bu layihə haqqında, yəni ki, bir layihə eləmək istəyirik, yaratdım. İndi mən nəsə sərgi kimi. Onsuz da labirint fırlanırdı beynimdə. Lap birincidən, labirint. Fərqi yoxdur nə söz idi, fərqi yoxdur hansı cümlə, fərqi yoxdur burada işlər nə idi. Sadəcə labirint fırlanırdı. Sonra elementlər gəldi. Minotavr gəldi birinci element kimi, yəni belə ayrıca bir art obyekt kimi. Tək sərgini hətta qoyuram qırağa. Adamlara çatışmayan şey, vacib olan şey özünün özü ilə dialoqudur. Özünün özü ilə sual cavabıdır, özünün özü ilə müharibəsidir. Çoxu ya qorxur öz-özü ilə tək qalmağa, ya ümumiyyətlə inanmır öz-özünə, ikinci bu egosuna. Amma daha çox danışmaq lazımdır, müharibə eləmək lazımdır, kompromislərə getmək lazımdır və s. və ilax. Əsas özün özündəndir mübarizə. Yəqin ki, bu işdə gedişat hamısı bunu göstərir. Ümumiyyətlə, burada necədir? İşlərin çoxunda mən onun tərəfdarıyam, ona görə bu işi eləmişəm. Kimsə oturub Tarix Nadiri danışırsa sənə, məsələn, və sən Tarix Nadir haqqında informasiyon yoxdursa, amma hansısa bir bəlli bir işə, məsələn, bəlli bir hadisəyə kimsə Tarix Nadiri çıxart gətirir və onu danışır ki, belə eləmək lazımdır. Sənin ona aid heç bir belə Tarix Nadirə aid heç bir informasiya o prizmadan baxmırsan, sən prost adi həyat prizmasından baxırsan. Ola bilsin, sənin bu işə reaksiyon daha düzdür, nəinki kimsə illərlə oturub oxuyub ki, bu işə reaksiya necə olmalıdır. Yəni, yəqin ki, hər şey praktikadadır. Üstə gəl başqa məsələ. Məsələn, quşların söhbəti. Quşların söhbəti, məsələn, Sufi Fəridəddin Attarda. Onda göstərir ki, quşlar yəni çətinliklərlə üzləşib, gəlib çıxırlar axırda o nöqtəyə ki, elə bir özlərini tapırlar, absolutu tapırlar və özləri əsasdır, yəni özləri absolutdur. Axtardıqları şey demək ki, özləri bir yerdədir. Amma mən düşünürəm ki, o gəldin tapdınsa hansısa bir həqiqəti deyək. Durdunsa o həqiqətdə, deməli sən sancılmısan o həqiqətə və sən ondan sonra gedə bilmirsən. Ondan sonra gedə bilməyəcəksən. Çünki sən tapdın, sən düşünürsən ki, tapdın da həqiqət budur, budur. Amma hərdən qırağa dönmək də lazımdır, baxmaq lazımdır ki, paralel həqiqətlər də var və paralel həqiqətlərdən də ola bilsin normal olanı, ola bilsin sənin həqiqəti və zidd olur, amma ümumi haransısa bir vəziyyətlərə zidd deyil. Ona görə demək istəyirəm ki, divarda sadəcə tekstlərdir və o tekstlərdən çıxaraq, assosiativ olaraq o tekstlər bağlıdır. İnstallasiyalara, obyektlərə, art obyektlərə. Ona görə kim özü üçün necə çıxardırsa, yəni fikir hansı fikirə gəlirsə, o daha düzdür. Burada olan işlərin çoxu ümumiyyətlə. Ola bilsin hansısa, mənim həyatımın hansısa dövrünün, ola bilsin çətin, ola bilsin bəlkə də maraqlı dövrünün vizual hansısa bir elementləridir, simvollarıdır. Yəni, məsələn, həyatda, ümumi həyatda nərdivan obrazıdır, bu hasar obrazı, belə şeylər. Nərdivan həmsə uşaqlıqdan bir qəribə gəlirdi həmsə. Həmsə balaca olanda biz dururduq, kimsə qoyurdu, dama çıxırdı nərdivana və o çıxır, hansısa bir anda artıq o dama çıxanda o yox olurdu və uşaqlıqda qəribə bir hiss olurdu ki, bu adam parası başqa, elə bir başqa fəzaya düşdü. İndi bu, hər halda qıl körpüsünün başqa bir interpretasiyasıdır, başqa bir formasıdır. Necə deyərlər, hərə hansısa bir yazılmış, ha vaxtsa yazılmış, ha vaxtsa deyilmiş şeyi hərə özü üçün bir cür görür. Əl-xüsusda onun hansısa bir vizual obrazı yoxdursa. Ona görə mən belə görmək istəyirəm və düşünürəm ki, yenə deyirəm, o indi orada yazılıb vicdanla bağlıdır, amma yenə də bu belə deyir, bizdə vicdan deyilir, kimsə alter ego deyir, kimsə necə istəyir deyir, ikinci mən deyir, fərqi yoxdur. Yenə də sənin vicdanınla mübarizəndən, müharibəndən, dialoqundan asılıdır çox şeylər, sənin elədiyin hərəkətlər. Adamların çoxu buna fikir vermir, heç şey eləmir, amma analiz eləmək lazımdır. Əslində, məndə orada nədir? Birinci ideya kimi bu öküz başlanğıcda. Demək olar ki, bütün mədəniyyətlərdə öküz əsas simvollar, başlanğıc simvolu, torpaq simvolu, göy simvolu idi, yağış simvolu və s. Öküzün Yunan dilində onun ikinci adı Asteri idi, ulduzlar. Bu Minotavrın ikinci adı, obrusu adı Asteri idi. Burada bir neçə simvol var, əslində bu işdə bir neçə simvol var. Birincisi, yorulmuş, çox güclü bir şey. Ola bilsin, haransısa bir mədəniyyətdir. Kimsə deyir, fikirləşsin ki, Avropadır. Kimsə, ola bilsin mənəm, ola bilsin mən deyiləm, başqa kimsə. Kim necə istəyir, başa düşsün. Sadəcə, məndə bütün işlər bir-biri ilə əlaqədədir bütün işlər. Burada göstərilir ki, əsas yorulub, artıq tükənib, gücü yoxdur, biraz aciz vəziyyətdədir. Amma bu, özü-özün qaytarır yenidən. Yenə də Asteri, Minotavr özünü Asteri çıxardır. Pis görünür. Yəni, ola bilsin, qıraqdan baxsaq, bu
bu akt, bu hadisə çox pis görünən hadisədir, amma yenə də ümiddir də bu. Yəni bu qaytarır özünü, yəni ola bilsin yenə doğacaq ondan. Sadəcə qarışıqdır. Bu sadəcə adamın fantaziya deməzdim, adamın sadəcə dialoqudur. Hər əmr hansı hadisəyə bağlı. Ha qapı məsələsi əslində bu sırf stereotiplər özümün bizim ola bilsin mental nə ola bilsin ondan da daha böyük qlobal nə hansısa bir stereotiplər var. Hansı ki adamlar qorxurlar. Adamlar qorxurlar nə isə eləməyə, fikir deməyə, özü-özü ilə danışmağa. Yenə də gəlirəm o əsas işə ki adamlar qorxurlar özləri-özləri ilə dialoqa. Burada sırf stereotiplərdəndir. Çünki qapının bir tərəfində özvə tərəf açılır, yazılır tut, dart aç. Tut, dart aç yazılıb bu tərəfdən. Vacib deyil ki, sən onu bu tərəfdən açasan. O tərəfdən sən teksti oxuya bilmirsənsə və yaxud oxudunsa ki, o tərəfdən, bu tərəfdən açılır bu qapı, sən buradan da açıb keçə bilirsən, aça bilirsənsə. Belə deyək də, insan münasibəti çərçivəsində heç kimi incitmədən sən nə istəyirsən eləyə bilərsən, mənim fikrimcə. Yəni, fikri deyə bilərsən, fikri qulaq asmalısan, bölüşməlisən və s. və ilax. Bu ona aiddir, yəni daha rahat olmaq. Yəni, nə yazılıbsa, burada yazılıbsa bunu belə eləmək qanun qanundur, sözsüz ki, mütləq. Qanunlar riayət olmalıdır. Amma elə şeylər var ki, yazılmamış qanunlar, bir yaq ondan danışırdıq. Yenə də burada gedir obrisi işə. Qabusnamədə əgər filan şey haqqında filan deyilmişdirsə, o demək deyil ki, indi o mövzu aktualdır və ümumiyyətlə indi o demirəm, ha, indi o vəziyyətə bu reaksiya lazımdır. Heç mövzu ola bilsin, heç aktual deyil. Yəni, sən heç bu haqda heç düşünməməlisən də və bunu atmalısan qarağa. Bil ki, qul almaqda üç şərt var. Birinci, fərasət vasitəsilə zahiri, batini, eyib və hünərlərini aşkara çıxartmaq. İkincisi, zahiri əlamətə görə xarici və daxili xəstəlikləri təyin etmək. Üçüncüsü, cinsləri tanımaq və onların müsbət və mənfi cəhətlərini müəyyən etmək. Ağsaqqal, mən qul almaq istəmirəm. Bəs nə almaq istəyirsən? Maşın, çeşka. Sadəcə, bu adamların, yenə deyirəm də, insanların, mənim özüm də həmçin. Biz çox şeylərdən qorxuluq, qorxulardır da, bu sərgi dəmiyyət qorxuların üstündədir. Ona görə hansısa qorxuları biz rahat keçə bilir, hansısa keçə bilir, hansısa bölüşərək keçirik, hansısa öz içimizdə keçməliyik və s. vəlaxır, belə. Hə, bu ondan silkadır, Venetsiya aiddir. Hə, amma hər bir halda o Venetsiyada olmuşdur birinci. Bu işin elə bir ki, birinci variantı. Orada başqa idi, yəni Venetsiyada, o yerdəki Josefat Barbaro, harada ki, Palazzo'da bizim sərgimiz olmuşdu Biennale-də. Belə idi də, o adam Josefat Barbaro vuruşmuşdu belə bir yaxın şərqdə və Azərbaycan ərazisində bir dövrlə Aqoyunlu dövləti, sonra Türk-Osmanlı köklərə vuruşmuşdu və onun gerbi qırmızı dairə idi, güya xəncəri ilə qırmızı dairə çəkmişdi belə ağ fonda və bu güya Türk qanı. Mən Türk deyəndə Türk kimi götürmürəm, belə bir hansısa bir ərazi şeykən, yəni onun qanıdır, gerb eləmişdi. Zadəcə, mən iş eləyəndə hansısa bir xırda bir belə element kimi atmaq istədim ki, ora ki, yəni bir vaxtda öz düşünməzdi ki, orada kiminki, belə deyək, qanını özünə gerb eləyib, özü gəlib burada sərgi eləyə və sadəcə özünü təsdiqləmə aktı olaraq, yəni mən burada olmuşam kimi. Və ikinci burada amma olan işdə, mən burada biraz başqa kontekstdə baxılır bu güzgülərlə, ayvasıya mən burada olmuşam. Çünki bu da axtarışa aiddir, yenə də özünlə diyaloguna aiddir o iş. Nəyə görə? Çünki adətən elə olur ki, sən başqası ilə danışanda o şeylər sənə aydın olmur. Məsələn, IOC-ya yazılıb güzgüdən, o həmin o teksti görmək üçün sən geri güzgüyə yox, güzgünün arasını axtarasan. Yəni, əsas funksional olaraq güzgü dediyimiz bir, orada güzgü funksiyasını itirir. Sən güzgüyə baxırsansa orada özvü görürsən. IOC-ya, amma burada fərqi yoxdur nə axtarırsan. Axtarışda, başqa adamla münasibətdə, özün-özünlə axtarışda. Sən ola bilsin, belə deyək, sətir altı axtarışlarda da olmalısan. Əsas yazının özünü yox, formanın özünü yox. Ola bilsin, arxasında olan fikirləri, ola bilsin, hansısa bir, belə deyək də, məsləhətləri qulaq asasan, özün-özün içində başqa bir, görünən bir şeyin obrisi üzünü ola bilsin, biraz axtarasan, baxasan. Çünki adı üzdə olan şeyi hamı görür və rahat da onu oxumaq. Belə deyək.
O divar əslində uşaqlıq xatirəsidir, yaxşı uşaqlıq. 90-cı illərdə çətin dövrlər, çox çətin. Elə bir ki, indi olmayıb o. İndi məsələn hərdən düşünürəm, elə bir ki, heç o vaxt olmayıb. Amma çox çətin idi. Mənə çörəyi növbələndi bilmirəm. Dükanlarda yeməyin olmamanı demirəm. Ümumiyyətlə, yəni psixoloji olaraq çox çətin idi. Müharibə başladı, 20 yanvar və s. olaq. Yəni, biz də mən bilmirəm 12-13 belə 10-12-13 yaşdaydı. Amma Bakı kəndlərində bağlara gedəndə sadəcə hələ bir fəza dəyişirdi. Ona görə çox maraqlı idi. Orada sənin üçün şey olmurdu. Belə başqa cür olurdu. O belə və oradakı hasarlar yanındadır. Mənim alçaq hasarlar idi, balaca hasarlar idi. Hansı ki bir qonşu obrusu qonşusunu yəni belə deyir də, obrusu qonşu evdən çıxırsa artıq salam verməyib getmək mümkün deyil. Obrusu qonşu oturub həyətin ağzında, obrusu çıxır evdən, gördü, artıq salamlaşma və kontakt oldu. Əlaqə oldu və əlaqə oldusa artıq nə edirəm? Hansısa bir enerji bölüşməsi oldu səhər tezdən. Ona görə alçaq hasarlar vadar eləyirdi adamları ki, kontaktda olun mütləq, belə deyək, özündən asılı olmayaraq. Amma çox maraqlı bir, belə deyək, maraqlı bir şey idi o 8 bit oyunlar gələndə və ondan sonra da Super Mario oyunu çıxanda çox elə bir başqa dünya idi o. Yəni, bizə xoşbəxtli idi o ki, ay da bu nədir, necə gedir bu, özün idarə edirsən bunu. Ona görə içində, üstündəki sözsüz ki, o metal lövhələrdə, üstündə sualla, həmin oyundan gəlir o obraz kimi, simvol kimi, forma kimi. Amma yenə də o da suallarlandır. Sözsüz ki, orada oyunda elə idi ki, məsələn, elan var idi ki, sualdır, bilmirsin içindən nə çıxır. Dang-dang, hərdən vururdu, vabşi, ümumiyyətlə içindən çıxmırdı, elə bir, ya indi can çıxa bilər. İndi yaxşı uşaqlığın xatirəsi, yaxşı amma çətin dövrdə olan hansısa bir uşaqlığın belə xatirəsidir. Sos və sus, sos və sus. Bu əslində qısadır, çox bu haqda şey eləmək istəmirəm. Çünki bu əslində yenə də bütün iş konsepsiyasına aiddir, nəyə görə? Əslində sən başqaları ilə danışa bilərsən, qışqıra bilərsən ki, kömək eləyin mənə. Sözsüz ki, vəziyyətdir, hansısa bir problemdir, vəzə danışırsan, adamlar sənə məsləhətlər verirlər, insanlar sənə özləri, sənə istəyərək düzgün bildiyi məsləhətləri verirlər və amma ola bilsin ki, sənin vəziyyətində o adamın dediyi məsləhət tam əksdir, yəni nə eləməliydinsə onun əksinədir. Ona görə əslində hərdən sus, yəni o mənada ki, yenə də ümumi konsepsiyaya bağlılıqdır buradakı. Düşün, daha çox düşün, daha çox özün-özünlə mübarizə apar, sus. Hərdən elə olur ki, məşhur aforizmlərdən də var daş ki, susaraq deyirsən, elə qışqıra bilərsən ki, ətrafındakilər qulağı batsın. Yəni, elə bir an var ki, qışqıran adamlar artıq heç kim eşitmir. Qışqırır da, maraqlı deyir artıq, səsinin içində nə qışqırır. Amma qışqıranların içində susan adamı daha çox eşidirlər. Deməzdim halına yanlar, daha çox elə bir ki, maraqlanırlar hadisə ilə, vəziyyətlə. Quşların söhbətində, quşların belə deyək, origami formasında olması üçün kağız, hər hansısa bir qəzet olmalı idi. Düşündüm ki, bu qəzetdən olsun. Çünki qəzet elə bir formadır ki, elə bir şeydir ki, hətta məsələn, kitab deyil ki, kitab saxlanılır. Amma qəzet alındı, çap olundu, alındı, oxundu. Yəni, belə deyək də, çox təcili xəbərlər və indi baş verən vəziyyətlər haqqında olan nəşirdir qəzet. Ona görə mən düşündüm ki, mən quşları eləyirəmsə, orada yerdə olan digər, gəlib çatmayan quşlar da olacaq bu quşların söhbətində. Qəzetdən eləyim ki, insanlar onu götürüb özlərinə hədiyyə kimi, suvenir kimi götürəndə açıb sərgi haqqında informasiya da görə bilsinlər. Sərgi haqqında yox, işlər haqqında. Daha çox bu işlər haqqında orada informasiya deyil, işlər haqqında azad fikirlərdir sadəcə. Mənim azad fikirlərim, uçan fikirlər, havada olan fikirlərdir ki, ora qoymuşam və yenə deyirəm, mən o fikirlə olunub ki, bundan düzəldildi nəsə, şey kimi, funksional bir nə kimisə, düzəldildi, qoyuldu, kimsə götürdü. Açdı, sabahsı gün həmin qəzətlə nə isə yenə də büküb, bağlayıb, elə bil ki, onu belə deyək, axırıncı istifadə nöqtəsinə qədər gedə bilər, nəsə, fərqi yoxdur. Hə, layihədə əsas fikir özünü özündən soruşdu, özü özündən soruş. Bu da ki, sözsüz ki, bütün işlərlə haradasa toqquşur, haradasa ayrılır, amma fikir odur ki, özünü özündən soruş və özün özündən diyaloq elə. Sərginin adı da özün səndir. Bütün yəni, baş verən hər şey yəni, özündə axtar. Deməli, özün sən, belə deyək. Hər şey eləyən də, dağdan da, düzəltən də, belə deyək ümumiyyətlə.
gecələrində gündüzün kimidir gecələrində. Ay, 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 ay